Hocamızı ve memnunu Aslı Kavur Şurası'nı sevdiği Respublikanın emektar jurnalisti. Sizin verdiği soruna böyle cevap verebilirim ki Yeriş rayonunun kadim insan meskenidir. Burada yaşayan insanlar dağlar kimi olar, dağlar kimi mülkündür. Sözünde bitir insanlardır. Onlar hemşe gururunu koruyurlar, mənliyini koruyurlar. Ve bugün de onlar evvelki mövqeydedirler ve bizim devletimizin, devletçiliğimizin keşiğindedir. Neyse onu bu yakınlarda 90 yaşı tamam olmaz. Bu 90 yıl ərzində bunun haradasa bir 50 ilin həyata keçirilən tədbirləri mən şahid olmuşum. Çünki müharibə, mənim uşağım müharibə edilməni üçün. Sonraki illərdə çox uğurlu olmayıb. Sovet dövründə də uğurlarımız, bəzi uğurlarımız olub. Məktəblərimiz açılıb, xəstəxanalarımız açılıb. Ondan sonra mədən-maarif müəssisələrimiz açılıb. Ve ülkemiz müstəqillik kazanmanda verik yükselişe doğru, dönüşe doğru çok iri adımlar adı. Ben 30 il rehber vəzifede işlemişim. Rayon Parti Komitası'nın təlimatçılığını rayonunda məsul işləm. Rayon gazetinin redaktorluğuyla 17 il. Təhsil Şöhrəsinin müdürünün 5 il, 10 il Mədəniyyət Şöhrəsinin müdürü işləmişim, indi də Asatlıqla Şöhrəsi səhvim. Burada olan inkişafı, burada olan yüksəlişim, mən hamıdan yaxşı bilirəm, hamıdan yaxşı görmüşəm və bu barədə də 10 kitab yazmışam. Bu kitablarda hamısı, bu yüksəliş öz əksini tapıb